Far Liqanın təşkilatçılığı, final yağların baş sponsorluğu ilə finalda Zəfər Kubokunun 3-cü turuna yekun vuruldu. Rahat qrupunda çox rahatdır. Panda Boya ilə qarşılaşmada 6-3 hesabı ilə qələbəyə sevinən tərəf olan Rahat Market xalların sayını 9-a yüksəldir. A qrupunun ikinci qarşılaşmasında Milla komandası Ziraat Bank Azərbaycanla qarşılaşdı. Milla oyunda 9-0'lıq hesablı qələbə qazanaraq qrupda liderliyi ələ keçirir. Və Milla komandasının üzvü Nicat Paşayev 5 qolda yadda qaldı. A qrupunun sonuncu qarşılaşmasında Asvar komandası Zeytun Farm komandası ilə qarşılaşdı. Oyuna daha yaxşı başlayan Asvar komandası hesabda 3-0 hesabı ilə önə kəsə də Zeytun Farm komandası möhtəşəm geri dönüşü imza ataraq oyundan 5-4 hesablı qalibiyyətlə ayrıldı. Panda komandasını təbrik edirəm. Çox da zəif komanda olmadı. Normal oyun sərgilədilər. Bizim uşaqlar biraz çətinlik çəkdik. Müdafiə ilə çətinlik çəkdik. Orta xəttdə çətinliklərimiz oldu. Beləliklə, amma belə deyim ki, turnirin 3 oyundan 3 qələbə qrup lideri kimi gedirik. İnşallah gələn oyunda bütün olan nöqsanlarımız, zəif olan nöqtələrimiz və bu oyunda verilən tapşırıqları icra edilməsinin hamısını gələn oyunda inşallah bağlayacaq. Qabağımızda bir məqsəd var. Qrup lideri olaraq obisi tura keçmək. İnşallah yenə deyirəm, bu oyunda verilən tövsiyələr və tapşırıqlar tam %100 həyata keçmədi. Komandanın oyundan razı deyiləm. Gələn oyunda inşallah bütün bu boşluqları, bu zəif olan nöqtələri bağlayacaq və turnirdə bu qrupdan qrup lideri kimi çıxmağı özümü görürəm. Valla bütün təşkilatçılara dərin minnətdarlığımı bildirirəm ki, belə bir turnirin təşkil olunmasında böyük səy göstəriblər. Komanda olaraq biz ilk dəfədir bu turnirə qatırıq və bugünkü oyunumuz doğrudan da çox ağır bir oyundur. Çünki bu oyun qrup lideri ilə baş tutacaqdır və bundan əlavə komandamızda olan müəyyən səhhəti ilə bağlı problemlər olan oyunçular var idi. Lakin məcbur çıxmalıydılar heyətə. Gördüyünüz kimi ilk hissə biraz yaxşı keçməsə də, ikinci hissədə pis oyun göstərmədi komandamız. Yəni, haradasa 10 dəqiqə ərzində 3 qol vuraraq geri dönüş edə bilərdilər. Lakin yenə vurulurum ki, səhətində olan oyuncuların problemlərinə görə tam istədiyimiz oyunu göstərə bilmədik. Birinci ildir bu turnirə qatılırıq. Ümid edirəm ki, inşallah növbəti turnirlərdə daha xoş nəticələrlə sizlərə göstərəcəyik. Oyundan əvvəl bilirdik ki, rəqibimiz çox güclüdür. Asfalt klubu bundan əvvəlki turda bilirdiniz ki, məqlub olmuşdu və bugünkü oyuna biz gözləyirdik ki, bunlar güclü oyun nümayiş etdirəcəklər. Komanda fiziki cəhətdən çox güclüydü. Biz də bu oyuna müəyyən bir taktika seçdik. Mən çox şadam, bütün öz komandamızı təbrik edirəm uşaqları ki, yəni biz seçdiyimiz taktika ilə oyunumuz alındı. Düzdür, birinci startda 0-3 idi. Yəni 0-3-dən sonra komanda ruhdan düşməyərək bu oyunu qalib gəldi. Mən təbrik edirəm öz oyuncularımı və inşallah mən görürəm ki, oyundan oyuna komandamız pik formaya çatır. İnşallah playoff yarışlarına biz pik formada hazır olacaq. Bugünkü komandamızın oyundan çox razı qaldım. Nəticə qani elədi. Komanda ümumilikdə çox yaxşı oyun nümayiş elətdirdi. İnşallah qrupdan çıxmanın təmin elədi. Ancaq məqsədimiz qrupu lider başa vurmaqdır. İnşallah qarşıda da yenə məqsədlərimiz var komanda şəklində. Belə deyək, növbəti 8-də bir mərhələdə, 8-də bir məqsədimiz 8-də bir də ötüb, yəni çempionluq uğrunda mübarizə aparırıq. Məqsədimiz də çempion olmaqdır, hər bir komandanın məqsədi kimi. Yəni, burada heç bir komanda məğlub olmaq üçün gəlməyib. Hamı, bütün komandalar mübarizə aparırlar çempionluq üçün. Bizim də hədəfimiz belədir, bütün komandalar kimi. Bunun yöndə də nə lazımdırsa komanda şəkilində məşqlərdir. Komandamızda müəyyən zədəli oyuncularımız da var.
onların bərpası, ondan sonra növbəti mərhələlərdə inşallah onların da oynayacağı gözlənilir.